Şəki şəhər regional perinatal mərkəzində daha bir körpə həyatını itirib. Yenicə ana olan Qəbələ sakini Həşimova Günayın sevinci göz yaşları ilə əvəz olunub. Onlar uşağın ölümündə həkimləri günahlandırır. Onu da diaqnoz qoyublar, böyrək ağrısı. Böyrəyində kristallar var, kristallar tərpənibdir. Həmin diaqnozla biz gəldik həmin xəstəxanaya. Yəni Qəbələnin xəstəxanasını gətirdik, evdən çıxıb gecə saat 2-də. Oradan bizi göndərdi, dedilər, yox, bu Şəki getməlidir, uşaq bizlik deyil. Uşaq dünyaya gələndən sonra gördülər, yox, qadının qarnı şişir. Gecə saat 12 olardı, keçirdilər əməliyyata. Kör bağırsaq partlamayla bütün mikroblar yayılıbdır. Körpənin ölü doğulması və ananın ağır durumu ailə üzvlərini həkimlərdən şikayətçi salıb. İndi bir balaca şikayət eləmişik, yenə burada bütün həkimlərimiz tökülübdür, amma uşaq üçün də mən bir ata kimi deyirəm, elə bilirəm ki, artıq gecikirik biz, nəyəsə gecikirik. Uşaq ölü doğulub, ana apendisitdən zəhərlənmə ilə uşaq da ölüb. Operasiya eləyiblər, həyata qaytara bilmirlər. Biz bilmirik ki, sözümüzü kimə deyək. Şəki Mərkəzi Rayon Xəstəxanasından verilən məlumata əsasən, xəstə mərkəzə gətirildikdə vəziyyəti ağır olub və yalnız ananı xilas etmək mümkün olub. Qeyd edək ki, bir həftə öncə Şəki Regional Perinatal Mərkəzində daha bir körpə, Şəki sakini Allahverdiyeva Azadə Ramiz qızının ilk övladı həyatını itirmişdi. Davam edirik. Dövlət Gömrük Komitəsinin sədri Gömrük Xidməti General Leytenantı Aydın Əliyev Qobustan rayonundakı gənclər evində bölgə vətəndaşları ilə görüşüb, Komitə sədri Aydın Əliyev Qobustan, Şamaxı, Ağsu və İsmaili rayonlarının sakinlərinin müraciətlərini dinləyib.